Yəni vaxtıcasına deməli bu məmurlar söküblər və bu vəziyyətdə gəlib kamaza doldurub boşaldıblar. Deməli bu binanın həyətində. Hamısı da tam sağlam şəkildə olub. Yəni bu lerikdə bütün küçələr deməli bərbad vəziyyətdədir. Deməli elə küçələr var ki, ancaq elə çəkməklə gedib orada hərəkət eləyəsən. Kanalımıza müraciət edən Lerik rayon sakini Üzeyir Məmmədov bildirir ki, Lerik rayon icra hakimiyyəti tərəfindən mərhum prezident Heydər Əliyevin abidəsinin önündə sağlam olan tam etlər binalardan birinin həyətinə tökülüb. O deyir ki, sağlam olan tam etləri Lerikdə bərbad olan yollara döşəmək əvəzinə bu cür yararsız hala salırlar. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı video sujetdə. Ulu Öndərin abidəsinin qabağındakı bu yerə düzmüş bu ağ daşları yəni vəhşicəsinə deməli bu məmurlar söküblər və bu vəziyyətdə gəlib kamaza doldurub boşaldıblar deməli bu binanın həyətində. Hamısı da tam sağlam şəkildə olub. Yəni bunu lerikdə bütün küçələr deməli bərbad vəziyyətdədir. Deməli elə küçələr var ki, ancaq elə çəkməklə gedib orada hərəkət eləyəsən. Yəni bunu əgər səliqəli şəkildə sökmüşlərsə, çünki səliqəli şəkildə bir yerə düzəldilər ki, yəni Lerikin digər küçələrində bunu işlətmək olsun. Bu vəhşiliyə bax. Belə bir vəhşili heç yerdə yoxdur. Elə kobud şəkildə söküblər ki, bu da bizim təzə Əkbər Abbasovun yəni Lerik xalqına göstərdiyi hörmətli xidmətdir. Cənab prezident onu göndərdi ki, Lerik xalqına xidmət eləsin, əhaliyə xidmət eləsin, əhaliyə kömək eləsin, yəni rahatlığını təmin eləsin. Ancaq bu vəziyyətə bu daşları bu vəziyyətə nəyə görə saldıqları bilinmir. Yəni aparıb bəziləri yığıb aparıblar Lerikin girəcəyində, yolun qırağında dərəyə töküblər bunlardan. Biz də çox inandıq ki, bizim təzə rəhbər, yəni Əkbər müəllim Lerikə gələndə həqiqətən Lerik xalqına xidmət eləyəcək. Onun ilk işi də oldu ki, ancaq Lerikin girəcəyindən söküb dağıdıblar Ulu Öndərin abidəsinə kimi ki, yəni qonaqlar gələndə görsünlər ki, Əkbər müəllim necə yaxşı iş görüb. Ancaq Lerikin bir dənə küçəsi yoxdur ki, burada əhali rahat şəkildə hərəkət eləsin. Məmurun dövlətə, prezidentə o xəyanəti açıq şəkildə görünür. Deməli, Lerikin mərkəzidir qardaş. Burada heç bir problem yoxdur. Görürsən, tərtəmiz baxdı, gözəl vəziyyətdədir. Sadəcə bunu niyə sökürlər, niyə dağıdırlar, hələ məlum deyil. Ya özlərini gözəl soxmaq üçün edirlər, bilmirəm. Xahiş edib, bu arada tədbir görürsün, bax. Qəşən yerdir, qəşən heç də dağılmıyor. Videoda səsləndirilən fikirlərə görə kanal onun üçün məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırdır.